Dekabr ayında bütün dünyada bayram münasibəti ilə keçirilən yığıncaqlarda koronavirusun JN1 variantına yoluxma səbəbindən minlərlə adam həyatını itirib. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatının rəhbəri Tedros Adhanom Ghebreyesus bildirib. Onun sözlərinə görə dekabrda təxminən 50 ölkədə, əsasən Avropada həmçinin Şimali və Cənubi Amerikada 10 minə yaxın ölüm qeydə alınıb. Xəstəxanaya yerləşdirilənlərin sayı isə 42% artıb. O, həmçinin yoluxma nisbətinin digər ölkələrdə də artdığını Lakin onların müvafiq məlumatı təşkilata paylaşdıqlarını barədə gümanını da dilə gətirib. Gabriel Sus bütün dünya hökumətlərini vəziyyəti yaxından izləməyə və peyvəndlərə, tibb xidmətinə fasiləsiz çıxış təmin etməyə çağırır. Üst rəhbəri mövcud peyvəndin JN.1 virus variantından müəyyən qədər qoruma təmin etdiyini bildirib.